müasir tələblərə cavab verən tibbi avadanlıqla MRT, KT, rəqəmsal stasionar ultrasəs müayinə cihazı, rəqəmsal teleskopik rentgen cihazı ilə təchiz olunub. Ərazidə əsas korpusla yanaşı gigiyena və epidemiologiya mərkəzi, yoluxucu xəstəliklər korpusu, məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin rayon şöbəsi üçün binalar tikilib. Yaradılan şəraitdən görünür ki, vətəndaşların hər tərəfli tibbi xidmətlə təmin edilməsi, onların müalicə və müayinə işinin yüksək səviyyədə təşkili, gələcəyimiz olan uşaqların sağlam yetişməsi istiqamətində icra edilən layihələr dövlətimizin başçısının daim diqqətində və nəzarətindədir. Müasir səhiyyə müəssisəsinin istifadəyə verilməsi yalnız Qəbələ sakinlərinin deyil, bütövlükdə region əhalisinə hərtərəfli tibbi xidmət göstərməyə imkan yaradır.